İnternet vasitəsilə tanış olur. Heç tanımadan bizi bir kənara bağlayan amin sözü ilə tanış olur. Çəkilini qoymuşdum, dini söz yazmışdım çəkilinin altından. O çəkilinin vasitəsilə, qurban olduğum Allahın vasitəsilə bir-birimizi tanıdıq. Tanış olduq bir müddət, bir-birimizi tanıdıq, ailəvi tanıdıq. Ailələrdə biraz problem yaşandı. Yəni, o tərəfində bir, bu tərəfində. Körpə yandı dünyaya, qızımız. Qız da, bizim qızımız bizi bağladı bir-birimizə. Çünki istədik, həqiqətən də istədik bir-birimizi. Ana razı olmadı. Dairin mahsus. Yenə də səbir elədik. Bir evlat gəldi dünyaya, oğlan. Oğlanla da yenə də istər-istəməz daha da yaxın tutduq bir-birimizə. 2 müddət keçdi, anası işdi, yoldaşımın anası gəldi bizə. Uşağı gəzmək adı ilə apardı, o aparan, bu aparan uşağı üzə. Bir ildə üzünü görmək. Dedim, nə isə. Anam üstümüzə cümdü, anam atamdı, dairəmalısı, salam biliyor hamısı. Dedi, olmasın, birlikdə olmayacaqsınız. Dedim, yaxşı, heç bir söz demədi. Ayrılmağına ayrılıq, 3 ay ayrı qaldıq. Amma 3 ay hər şeyin içində dözə bilmədi yenə də. Yenə də qovuşduruq, yenə də ayrıldılar. Yenə də qovuşduruq, yenə də ayrıldılar. Axır bir müddət qaçdıq. Qaçdıq, getdi, mədəndə qaldıq. Kənddən bir mədən idi, orada qaldıq. Quyuda yatdıq. Düz bir həftə. Ancaq biz bir həftə quyunun içində yatmağına yatdıq. Ancaq necə yatdı olan bir Allah bilir. Çünki dilimizə sudan başqa heç bir şey gəlməmiş, dəyməmişdi. Qonşular toçuldu gəldi. Hərəsi bir su qaynan, nəm yeməklə gətirmişdi, çay gətirmişdi. Başbaltaya gətirdi üstümüzə atmaq üçün ki, sol üşümək. Allah razı olsun yenə həmin o qonşular. Çünki o olmasaydı biz həqiqətən də sudan başqa keçin yeməkdə. Evdən mənə dedilər ki, çıxırsan çıx, ancaq bir iş etmə. Əynində nə var, ondan çıxacaqsan, heç bir şeydə əl varmayacaqsan. Razılaşdım. Gəldim yoldaşımın yanına. Yoldaşım öz anası ilə davə elədi. Dedi, o Süleyman, o da sən. Ged yaşa. Sağ olsun. Yoldaşım əqiqətən sevgisini bildirdi, anasına üz çevirdi. Gəldi yanına. Bir müddət oralarda qaldıq, kəndin içində. Kimsə gəlirdi, yemək verirdi, kimsə gəlib pulu verirdi, ancaq öpədə. Sağ olsun, bir qardaş çıxdı, həmin o qardaşın vasitəsilə onun gəldi evində qaldıq. O qardaş, Allah razı olsun ki, bizə əl uzatdı. Çünki bizə yəni minyana kimi heç bir insan əl uzanmıyor. 2-3 gün bundan əvvəl ac qalmışdıq, yol gəlirdi. Sağ olsun bir qardaş. Qızın dedi ki, ata ac qaldı bu gündə. Heç etməm. Çünki mən mağazində gördüm, getdim mağazində. Nisiyə vermədi. Həmin o gecədən Allah bilir ki, mən də zülm çəkmişəm. Az qalmışdı ki, oğursunu verim, heç olmasa qızımın bir damısı. Çörəyə gətdim. Evdə 2 dənə soğandan başqa çörək oldu. Nə çörək, nə yağ, nə yumurta. Çünki nəm əl tutun olmur. Heç istəməm Allahdan. Sadəcə bir işim olsun. Bir dəcə, balaca bir daxmam olsun, başımı soğum ailəm yanına çəkin, qonadım. Onlarla bir yerdə oturum. Evə gələr-gəldə bir oğlan çağırdı məni. Oğlan sağ olsun, Allah razı olsun insanı. Çünki bu belə.
pulu verdiyinə də həmin gündə nə deyil, qızımın qarnı doydu. Yoxsa həmin gecə heç bilməyəcədim ki, nə verəcəm mən qızıma, nə verməyəcəm. Sadəcə normal bir iş. Elə bir iş olsun ki, mən azından yoldaşım işə getsə, mənəm uşağıma baxa bilməm, heç olmasa bir işlə də məşğul olun ki, həm uşaqlarımız yanımızda olsun, həm də işimiz. Çünki ucu onlarsız da qala bilmirik. Qızımın bir sözü varmışam. Ana, ata, sizin yanınızda istəyirik, qardaşım da, mən də yanınızda qalmaq istəyirik. Yanınızda qalmaq üçün də heç olmasa əlimiz çöyü çatmalıdır ki, onlara da yetərincə istər, heç kimin də gözü olmasın. Heç bir uşaq da mənim uşaqlarımın gözü qalmasın. İstədiyinə azından verə bilim. İstəmirəm ki, nə mən, nə yoldaşım, kimin zəninə baxmaq istəmirik artıq. Özümüzün, öz qazancımız, sadəcə bir iş, fərq eləmir. Harada və necə, sadəcə işimiz olsun, öz qazancımız olsun.